Şimin 20. ilin parlament seçkiləri oldu da, düzdür mü? Fevral ayında. Yanvar ayında Bakıdakı qərb səfirlikləri Azərbaycanın hüquq müdafiəçilərini, vətəndaş cəmiyyətini, belə deyək, aktivistləri çağırdı. Açıq aşkar hamıya dedi ki, bundan sonra hökumətə qarşı inqilabi ritorika istifadə edən adamlara biz dəstək verməyəcəyik. Hökumətlə əməkdaşlığın yollarını axtarın və hökumətlə əməkdaşlıq eləməyən adamların da çıxdaş olunması prosesi başlandı. Artıq cəmiyyət, cəmiyyət özü baxsın ki, kimi çıxdaş elədilər, kimi vurdular, kimi zərərsizləşdirdilər. Amma vətəndaş cəmiyyətinə bu dəvətlərin olunması, Bakıdakı səfirliklərin bu cür danışıqlar aparması sizə bəllidir. Bu böyük iddiadır. Mən ilk dəfə də eşidirəm bunu. Qulaq asın, yenə deyirəm. Gerçəkdən ilk dəfə də eşidirəm, ona görə. 2020-ci ilin yanvar ayında Bakıda söhbət qonqolardan getmir, söhbət hökumətin cibindəki vətəndaş cəmiyyətindən getmir. Real vətəndaş cəmiyyətinə. Kim çağırdı? Gəlin o zaman təşkilatın da adını deyək də. Bunun sür deyil ki, bəy. Açmayacağam. Görürsüz, o zaman konkret iddiadır. Çünki onu sensasiya, mən sübut eləməliyəm. Bu iddia deyil, sensasiyadır. Qulaq asın. Qulaq asın. Bu cür iddiaları, bu cür iddiaları sübut eləməliyəm. Amma özünüz iştirakçı olmamısınız. Bax, deyirəm ki, mən qərb təşkilatlarından, Natiq bəy də bilir bunu, qərb təşkilatlarından, Bakıdakı diplomatik korpusundan ən çox kontaktları olan adamlardan biriydim. Həmin vaxt, indi deyiləm. İndi deyiləm. Və həmin vaxt, belə deyək, məni də çox görüşlərə dəvət edirdilər və həmin vaxt dəvət olunduğum görüşlərdə mənlə başqa tondan danışırdılar, mənlə başqa mövzularda danışırdılar. Qəriblər də axmaq deyirlər, onlar da damarına baxıb qanalılar. Amma məsələ burasındadır ki, o görüşlərdə iştirak eləmiş çox sayda adam tanıyıram ki, və onlar mənə özləri gəlib deyirdilər və sonra mən bunu səfirliklərdəki başqa kanallarla dəqiqləşdirdim və görürdüm ki, həqiqətdir. İndi məsələ nədir? At çəkməyəcəm, yenə deyirəm, bu cür iddiaları sübut eləmək Natiq bəy də bilir, siz də bilirsiniz ki, çox vaxt mümkün olmur. Niyə? Çünki belə deyək. Amma çox diqqət çəkdi sizin bu iddianız. Baxın, yenə deyirəm, altından xətt çəkə-çəkə deyirəm. 2020-ci ilin yanvar ayında Bakıdakı bir çox qərb səfirlikləri, qərb qurumlarının ofisləri, Azərbaycandan müxalifətdən, vətəndaş cəmiyyətindən bir çox adamları çağırdı və onlara konkret ultimatum verdi ki, bundan sonra hökumətə qarşı inqilabi ritorika ilə danışan adamları biz dəstəkləməyəcəyik. Söhbət həm maddi, həm mənəvi, həm siyasi dəstəkdən gedir və konkret tövsiyə elədi ki, hökumətlə əməkdaşlığın yollarını axtarın. Bu qərb, qərbin əsl üzü və bu qərbdən qorxmaq üçün İlham Əliyevin heç bir səbəbi yoxdur.